Salam bizim media izleyiciləri. Bu günləri Yaşıl Bazara üst tutduq. Yaşıl Bazardakı məhsulların qiymətləri ilə bağlı sizlərə məlumat verməyə çalışacağıq. Keçən il bayramımız əla idi. Qiymətlər də yaxşı idi. Bu ilki bu qiymət ödəmir pensiyaçıları. Keçən il 14 manata ət almışdım, 1016 manat oldu. Bayram qabağı bayram bazarlığı da edirik. Yerli bazara üstünlüyü verilsə, kənd məhsulları, əkinçiliyi, yəni bu inkişaf olunsa daha mükəmməl olar. Yəni, bayağı eşitirəm Amerika qozu, şoka düşdüm, Amerikadan bura qoz gəlir yəni. Bazar ən ucuz yerdir, keyfiyyətli və ucuz. Cəmədə imkan olan ilk bazara gəlir, çoxu da marketlərə gəlir. Nə üçün marketlər ucuzluqdur, bazara gələn yoxdur. Bu əpərsini, məsəl üçün, Türkiyə əpərsini bazarda verirlər 2.20-yə uqtavoy qiyməti bazardan gəlir. Amma marketlər onu 1.70-ə qoyub. O bura gəlib burada mal alar, yox. Keçmişdə gələrdin bazara, necə deyərlər, danışırdın, alırdın, gedirdin. İndi qiymətləri qalxızıblar. Bu bayram ərəfəsində qalxızdılar. Bundan qabaq yenə heç olmasa bir münasib qiymət olurdu. Keçmişdə balıq ucuz idi. İndi yox, indi bax forel də qiyməti qalxır, sudakın da qiyməti qalxır. Siz hansı məhsulları almağa çıxmışdınız? Mən elə apelsin də alıram, alma da alıram, banan da alıram, məni qane eləyir. Şükür Allaha, pis deyil. Yaxşıdır. Bayramınız da mübarək olsun. Gözümə görüşən ucuzlu meyvələrdən aldım, çıxdım. Axtardım, axtardım, tapdım. Şəhərdə marketdə çoxdur. Hamı gedib marketdən, maqazinlərdən alır, eyni qiymətdir. O qədər bazara gələn yox. Yoxsa qiymət elə eyni maqazində, dükkanlarda necə burada deyilədir. Burada da daha bu bazarda yaxşı mallar satırlar, məsələn. Təmiz göl, hər şey yaxşıdır, meyvələr yaxşıdır, göylər yaxşıdır. Kəsibin də süfrəsi, qonaq vaxtı bol olur, imkanınınki də bol olur. Yeni ildə əmin amanlıq olsun, qiymətlər qalxmasın. Biz bu günləri Yaşıl Bazarda olduq və bazarda olan məhsulların qiymətləri ilə bağlı sakinlərin fikirlərini sizlərə təqdim eləməyə çalışdıq. Bizim media olaraq biz də sizin hər birinizin qarşıdan gələn yenilini təbrik edirik. Süfrələrinizin bol ruzili olmasını arzu edirik.